44 günlük vətən müharibəsində qələbə qazanan rəşadətli Azərbaycan ordusunun sıralarında mərdliklə döyüşərək şəhadət zirvəsinə ucalan qəhrəman igidlərimizdən biri də Şabran rayon sakini Elvin İskəndərovdur. Şəhadəti ilə tarix yazan vətən oğlu, xüsusi təyinatlı Elvin İskəndərov Cəbrayıl rayonunda şəhid olub. Elvindən yadigar qalmış 3 övladı isə ataları üçün şeirlər qoşublar. Mənim atam, canım atam, alındı qisasın daha, yat sən rahat rahat. Qan bastı o düşməni, azad elədi siz hər yeri. Zülmə verdi müjdək libelindən, qurturdun sən rətin selindən, öpüm sənin gül xuyan telindən, ışıq çaçan şöhrə salan bayrağım. Elvin vətən müharibəsi başlayan gündən döyüşlərdə iştirak edib, Füzuli, Murovdağ, Suqovşan, Hadrut və Cəbrayıl uğrunda gedən qızğın döyüşlərdə böyük şücayətlər göstərərək şəhid olub. Hərbiçi yoldaşları deyir ki, o 50-yə yaxın erməni öldürüb. Anası Xuraman İskəndərova hər zaman fəxr etdiyi övladı haqqında indi daha böyük iftixar və qürurla danışır. Elvin elə bil ki, dil açandan püxtələşib 2-də 3-də oxuyurdu. Elə deyirdi hərbiçi olacağam. Elə deyirdi hərbiçi olacağam. Oldu da öz zəhməti ilə böyüdü. Hərbiçi də oldu. Amma mən bilmirdim ki Elvin işi belədir. Belənci xüsusi təyinatlarda işləyir. Mən deyirdim ki hərbi dedim. Onun işinin bir belə çətin olmağını mən bilmirdim. Elvin aprel döyüşlərində də iştirak edib hamdan qabaqda ona deyilməmiş gedib düşmənin yerindən o neçə dənə şəhid götürüb gəlib. Bugün qəhrəman şəhidimizlə təkcə ailəsi yox, bütün el-oba dostları qürur duyur. O dedi ki, özün bilirsən ki, mənim üçün birinci vətəndir, sonra işimdir, üçüncü ailəmdir. Həmişə bu sözü mənə deyirdi ki, bu sözü sən bu cümləni dərk elə. Yəni ki, bu belədir. Belə, axırıncı danışığımız elə oktyabrın ikisi oldu. 5-i mən gəldim rayona, gördüm ki, izdiham var, cəmaat yığışıb, bayraqlar asılıb qapıda. Bildim ki, həqiqətən də şəhid olub. Oktyabrın 6-sı gətirdilər, dəfn elədik şəhidlər xiyabanında, Şabran rayon şəhidlər xiyabanında. O deyirdi ki, gizli saxlayırdı, yəni deyirdi ki, mənim işimlə bağlı məndən soruşma. Mənim işimlə bağlı məndən heç nə soruşma. Bəli, xüsusi təyinatlıda 12 il idi xüsusi təyinatlıda xidmət eləyirdi. İl yarım əskərlik, biraz da quru qoşunda xidmət elədi. Nəsə həvəsi sən demə bunun xüsusi təyinatlı yaymış. Heç biz bilmədik. Mənə dedi ki, 6 ay məni başqa hərbi hissəyə ezam göndərirlər. Mən də onda tam dərk eləmirdim ki, nə var, nə yox. O, həmin kursu qutarıb gələndən sonra mən bildim ki, o xüsusi təyinatlı qüvvələrin kursunu qutarıbmış. Azərbaycan ordusu sağ olsun ki, bir belə şəhidlərin qanı yerdə qalmadı. Onların qisası alındı. Yenə də onlarla Allah şəhidlərə rəhmət eləsin hamısına. Qazilərimizə Allah can sağlığı versin. Nə deyə bilərəm? Allah təşəhidlərimizə rəhmət eləsin. Qanı yerdə qalmadı. Allah bizim alib baş komandamıza can sağlığı versin. Allah da onu Azərbaycanın üstündə əsliyə eləməsin. İndirir, vətən sağ olsun. Ümumiyyəm ki, mən fəxr edirmişəm. Fəxr edirəm. O mənim arxam dayanım idi. Ailəsindən sonra vətəni sevirdi. Vətən sağ olsun. Mirqəmər Mənsimova, Emin Kərimov, Səs TV, Şabran.